28 ildən sonra nəhayət ki çatdırdığımız xəbər və hiss etdiyimiz duyğular başqadır. Artıq bu 23 yılda ağdamlıların qulağı səsdə, gözü isə yolda deyil. Elə ictimai televiziyanın əməkdaşı Xanlar Mehdiyev kimi 44 günlük vətən müharibəsinin ən qızğın nöqtələrindən məlumatları çatdıran, əslən ağdamlı olan həmkarım elə ağdamın işğaldan azad olunması xəbərini də cəbhəyanı ərazilərdə iş başında olarkən öyrənib. Mənim 27 yaşım var. 28 il idi ki, ağdam demək olar ki, artıq yox idi. Şükürlər olsun, 28 il tamam olmadı. Mən ağdamın ancaq bizdə olan hissəsini görürdüm. Adətən ağdamın bizdə olmayan hissəsi haqqında mənim valideynlərim danışırdı. Atam gil həmişə deyirdi ki, bəs bizim ağdamda məscid tərəfdə belə bir evimiz var, məsələn belə bir həyətimiz var. O vaxtı qismət olmadı. Təsəvvür edin ki, atamla anam təzə ailə qurmuşlar və evlərini tikmişlər, artıq düzəltmişdilər. Bütün cəhizi ora yığmışlar, amma qismət olmamışdı ora getmək. Bütün istiqamətlərdə döyüşlərin getdiyini eşidirdik. Bir tək ağdamdan başqa. Düzü bu bizi biraz da narahat edir, beynimizdə görəsən nə baş verir, niyə ağdam istiqamətində hansısa irəliləyiş yoxdur, sualını yaradırdı, deyir Xanlar Mehdiyev. İndi mən 27 sentyabr günü döyüş başlandığı gün getdim cəbhəyə, 26 noyabr günü qayıtdım. Yəni düz 2 ay Bakıdan uzaqda cəbhədə olduq. Həmin ərəfədə bir arzu var idi ki, ümumiyyətlə bütün istiqamətlərdə döyüş gedirdi, bir tək Ağdam istiqamətində döyüş getmirdi. Ağdamı ancaq atırdılar, biz müdafiə olunurduq. Biz də deyirdik ki, nə oldu məsələn də, indi Füzuli alındı, Cəbrayıl alındı, Suqovuşan alındı, o alındı, bütün rayonlar alınır, Ağdamdan xəbər yoxdur. Ya, həmişə fikirləşirdi ki, nə oldu, yəni bu Ağdam nə məsələdir, niyə qalıb belə? Sonradan artıq ölkə rəhbərliyi də elə çıxışlarının birində qeyd elədi ki, biz Ağdamdan hücuma keçsəydik, itkilərimiz çox olacaqdı. Çünki Ağdam aran zonadır və dağlıq hissədə düşmən artıq öz mövqeyini qurmuşdu. Yəni, şükürlər olsun, Ağdam noyabrın 20-si bizə qaytarıldı o müqavilədən sonra və biz Ağdamın 20-si qaytarıldı və biz ora ilk Azərbaycan texnikasının girdiyini çəkən jurnalistlərik. Atam gələ zəng vurdum ki, Ağdama gedirəm, nə istəyirsiniz zarafata? Dedi, gedəndə məscid tərəfə, oradan keçəsiz, yolun sağ tərəfini çək. Bizim ev oradadır. Mən də bütün yolu gedirəm, sağ tərəf çəkirəm, qardaş, heç nə yoxdur. Təmiz xarabalıq, bir dənə dəmir parçası belə yoxdur da. Həmkarım sevinclidir. Deyir ki, artıq nə hüzünlü reportajlar olacaq, nə də övladlarımıza buraxacağımız Ağdam dərdi. Deməli, ictimai televiziya da bu pandemiyadan öncəki vaxt idi, səhv eləmirəmsə. 23 yıl Ağdamın işğal günü mənə verdilər işləməyə. Deyirlər, xanlar, sən Ağdamlısan, götür Ağdamı işlə. Heç nə, gəldim, nənəmi danışdırdım. İçimdə bir kədər var idi. Ağdamı görməyən, amma vəsiqəsində Ağdamlı yazılan insanlar yazmışdım, elə bir cümlə yazmışdım orada. Amma bu dəvə mən, məsələn, özüm atayam. Mən bir şey sevinirəm ki, mən uşaqlarım yaşda olanda Ağdam yox idi. Amma mənim uşaqlarım indi var, Ağdam var. Onlar ancaq tarix kitablarından oxuyacaq ki, məsələn, Ağdam 28 il, 27 il dövründə işğalda olub. Yəni, şükürlər olsun, o şeyi görməyiblər, heç görməyəcəklər də. Onlar Ağdamın dağılmış vaxtını ancaq şəkillərdə görəcəklər. Artıq o güllü, firavanlıq yerləri inşallah ki, gedib görəcək. Artıq şükürlər olsun ki, Ağdamın işğalından 28 il ötür xəbərini biz oxumayacaq. Bəli, artıq Ağdamın işğalından 28 il ötmür. Biz artıq rahatlıqla və böyük qürur hissi ilə deyirik, əziz Ağdam, sən azadsan, azadlığın mübarək. Gülçin Cəmil, Vüqar Xanlarov, Report.